Hər kəsə salam dostlar, kanalıma xoş gəldiniz. Bu gün sizlerle 122-nin izahını verəcəm. Burda nə deyir? Little a little few və few. Hansı qaydadır? Bəli, di siz tapsınız, miqyat bildirən sözlər qaydasıdır. Bu qaydanın izahı kanalda var, gəlib izləyə bilərsiniz. Dərin qeydləri, önəmli qeydləri hər birinə o qaydanın çərçivəsinə vermişəm. Girin axıra qədər zəhmət olmasa izləyin, daha sonra kanalıma bəyənməyi və şərh yazmaqdan unutmayın. Deməli little sayla, little-dan elə little, belə deyim. Little-nın little, little sayıla bilməyən tək şimləşən little yoxdurca, little-sa biraz var deməkdir. Daha sonra uşaqlar fi ilə fy isə sayıla bilən gemsində nəse fi yox, if you var deməkdir. Və ona görə biz cümlələrlə tərcümə eləyəcəyik və ona uyğun biz kəmet bildirən sözləri qoyacağıq. Nöqtələrdən sonunda yəni gələn nədirsə biz ona uyğun müəyyənləşdiririk. Baxın, burada salat olduğu üçün biz a little verdik. Daha sonra yenə salat var və cümlə tədəbu you like a little salad. Sən bir az salat istəyirsən. Ona görə a little verdik. Daha sonra burada deyir ki, mənim pulum var və konsertə, sinemaya gedə bilərəm. a little amma bu çünə deyicə pulum yoxsa deməyə gedə bilmərəm. Little verirəm. Eyni cürdən tərsisidir. Daha sonra burda qız az işlədiyi üçün heçnə bilmir. Az işlədiyi üçün little. Little verərik. Ana yəni görürük burada apple var və deyir ki, if you eləyəcəyik, burada cəmlik bir şey verirlərsə biz if you verməliyik. E, daha sonra he didn't like əcəkm o kampı xoşlamadı çünki onun az dostu. Yoxdur, yoxdur dostu heç. Dostları yoxdur. Yəni az dostu var. This lemon drink is so if you put a little sugar in it full sweet. Limon çox turşdur. Sən oraya gərək bir az nə atsən, onun şirin olması üçün gərək bir az peso atsən. Bu yenə eyni cümlədir. Burada da a little vermişik. Daha sonra burada Zalın boş olub, boşdu və orada çox az insan var. Yoxdələ dərəcəsində insan var, çox az, 1-2 nəfər. Deməli ki daha sonra Baxaq görək burada little vermişik. Gəlin baxaq görək niyə vermişik. I can't buy this expensive hat today. Mən bu bahalı şlapyanı bu gün almadım. I have to little money. Mənim nə az pulum var. Yəni yoxdur artıq pulum. Bahalı, yəni şlapya almağa mənim pulum yoxdur. Should leave for a little minutes. A little minutesə görə a little verdik. I think you can separate me a little time now. I'm sorry I have seen you a few place by this altar. Bu qədər uşaqlar bitdi. Əgər yəqin ki, bu videodan nəəsə sizin üçün anlaşıqlı oldu. Əgər kanalıma abunə olmağı, like atmağı, şərh yazmağı, bildirimləri açmağı, dostlarınıza göndərməyi unutmayın. Gələn videodə sizinlə görüşənədək. Hoşça qalın.